Ağdərə rayonunun Sırxavənd kəndində 4 yeni kütləvi və 2 fərdi məzarlıq aşkarlanıb. Bunu əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun üzvü Zaur İsmailov jurnalistlərə açıqlamasında deyib. O qeyd edib ki, kütləvi məzarlıqda 1-ci Qarabağ müharibəsində itkin düşmüş 15-ə yaxın şəxsə aid meyit qalıqları aşkar olunub. Bildirilib ki, bir ay ərzində burada 6 nöqtədə qazıntı işləri aparılıb və insan sümüklərinin qalıqları aşkarlanıb. Ərazidə digər insan qalıqlarının olması da ehtimal edilir. Zaur İsmailovun sözlərinə görə, 1-ci Qarabağ müharibəsi dövründə Ağdərə rayon ərazisində qızğın döyüşlər gedib. Həmin döyüşlərdə xeyli hərbisimiz həlak olub. Həlak olan hərbisilərin əksəriyyətinin nəşrlərini döyüş meydanından çıxarmaq mümkün olmayıb. Onlar itkin kimi Dövlət Komissiyasında qeydiyyətə alınıb. Zaur İsmailov bildirib ki, şahidlərin ifadələrində burada içərisində 5 hərbiçi və 1 tibb bazısının olduğu hərbi yük maşını vurulub. Həmin yerdə də bu qalıqlar aşkarlanıb. Ehtimal olunur ki, qalıqlar həmin adamlara məxsusdur. Burada hərbi maşının qalıqları da aşkarlanıb. Bu ərazidə ümumilikdə 4 kütləvi və 2 fərdi məzarlıq aşkarlanıb deyə Zaur İsmailov bildirib. Həmin ərazilərdə qazıntı və ekskumasiya işləri davam etdirilir. Qeyd edək ki, Bakıda keçirilən itkin düşmüş şəxslər probleminin həlli, ailələrin həqiqəti bilmək hüququnun dəstəklənməsi mövzusundakı beynəlxalq konfransın iştirakçıları və Azərbaycanda akreditə olunmuş diplomatik korpusun nümayəndələri də Ağdərə rayonunun Sırxavət kəndində aşkarlanmış kütləvi məzarlığa baxış keçiriblər. Qonaqlar həmçinin ərazidən tapılan minaların partlayış yolu ilə zərərsizləşdirilməsi prosesini izləyiblər.